Dəyərli izləyicilərimiz, Xırdalanda, Masazır dairəsində Xırdalana girişdə. Bu bura Masazır dairəsidir, görürsüz? Bax buradan. Xırdalana girişdə gördüyünüz bu Maderanın yanında sizlərə kupçalı iki otaq tam təmirli mənzil çəkib təqdim edəcəm. Keçək mənzillə tanış olaq. Nəzərinizə çatdırıram ki, bax Xırdalanın ən alternativ yerindədir. 11 saylı məktəbin bax yanında. Görürsüz? Keçək mənzillə tanış olaq, daha ətraflı yerində söhbət eləyəcəyik. Açılığa bax. Qardaşım çölü göstərdi. Düz Masazır kruqundan Xırdalana daxil olanda yolun qırağında. Cəmi yola, nə bilim, harca 10 metr məsafədə də. Sizlərə kupçalı 58 kvadrat tam təmir, yəni elə belə də təmir deyil ha. Yəni sənə deyim ki, qaydasındadır da hər şey. Gəl. Giriş də bura. Hamam ayaqyolu burada. Aksesuarını da ev yiyəsi hamısını quraşdırıb, Allah canını sağ eləsin. Qəşəng. Hələ qapımızın ağzında iki dənə şir də var. Saxlamışım onu da ki, yemləyəcəyik. O belə qəşəng dekorlar. Görsən, çay keçir. İsmaildə də bura. Göstər. Burada da bir xanım var, bizə baxır, sağ olsun. Hə. Uşaqlar, burada mətbəxdir. Qəşəng dekorlardan istifadə olunub. Belə bir mətbəx hissəsi var. Bina təhvilə təzə verilib, hamı təmir eləyib, yaşayır. Qazdır, sudur, işıqdır, kupçadır. Yəni qanuni sənəd əlimizdə hazır. Burada evin zalıdır. Göstər, bax, TV stendin yeri buradır. İki dənə işıqlı qoyublar, səliqəli. Lüstrunu asıblar, spotları mövcuddur. İstilik sistemi, yerlər isti döşəmədir. İkinci mərtəbədə yerləşir. Pəncərəsi buradadır. Qiymət əladır ha. Əmoğlu, qiymət superdir. Burada da bir dənə qəşəng, geniş yataq otağı. Yataq otağından özünün balkonu, istəsən cam balkonunu da bağlaya bilərsən. Ay əmoğlu, vəziyyət belədir ki, bu evin qiyməti 95 min manata təyin etmişik. Amma sən real alıcısansa, gəlirsən, sənni mənni, iki əmoğlu, başlayırıq söhbət eləməyə. Danışıb razılaşdırıb aşağı alırıq. Masazır dairəsindən Xırdalana girişdə 11 saylı məktəbə yaxın məsafədə. Gəl, bax, sağ ol, salamat qal. Videoları bəyən.